Cənab Prezident, xanımlar və cənablar, Cənab Prezident, bir daha Azərbaycana xoş gəlmişsiniz. Mən sizi bizim ölkədə qəbul etməkdən çox məmnunam. Azərbaycana rəsmi səfər etdiyiniz üçün çox sağ olun. Biz bunu dostluq və tərəfdaşlıq əlaməti hesab edirik. Litva və Azərbaycan uzun illərdir ki, strateji tərəfdaşdırlar. Aramızda imzalanmış strateji tərəfdaşlıq üzrə bəyannamə həqiqətən əməkdaşlığımızın mahiyyətini əks etdirir. Bugün Cənab Prezidentin səfəri bir daha əməkdaşlığımızın strateji mahiyyətini təsdiq edir. Biz bir çox məsələləri müzakirə etdik. Əlbəttə ki, biz məmnuniyyətlə ölkələrimiz arasındakı güclü siyasi əlaqələri, ikitərəfli gündəliyə aid müxtəlif məsələlərin həllinə kömək edən siyasi dialoqu vurğuladıq. İki il əvvəl Cənab Prezidentlə video konferans vasitəsilə danışmaq imkanımız olub. Çox konstruktiv və məhsuldar müzakirələr aparılıb. İndi də canlı olaraq ikitərəfli gündəliyə dair çoxlu vacib məsələlər haqqında danışmaq imkanımız oldu. Bildiyiniz kimi, bugün biz ölkələrimizin işgüzar dairələrə qarşısında çıxış edəcəyik. Bilirəm ki, iş qurmaqda böyük qarşılıqlı maraq var. Bugün biz həm ikitərəfli, həm də geniş tərkibli görüşlərimiz zamanı iqtisadi, ticarət, nəqliyyat, kənd təsərrüfatı, təhsil, enerji, idman və başqa sahələrdə əməkdaşlığın müxtəlif aspektlərini geniş müzakirə etdik. Əlbəttə ki, biz bugün Cənubi Qafqazda münaqişədən sonraki vəziyyəti də müzakirə etdik. Mən bir daha Azərbaycanın mövqeyini ifadə etdim ki, biz Cənubi Qafqazı sülh, əməkdaşlıq və qarşılıqlı fəaliyyət bölgəsi kimi görmək istəyirik. Düşünürəm ki, 2-ci Qarabağ müharibəsindən sonra bu əməkdaşlıq formatını yaratmaq üçün imkan var. Biz həmçinin Gürcüstanlı həmkarlarımızla bu barədə fikir mübadiləsi apardıq, hansı ki, onlar da bu seçimi çox müsbət qiymətləndirdilər. Lakin təəssüf ki, Ermənistan indiyə qədər Cənubi Qafqazda üçtərəfli qarşılıqlı fəaliyyət formatının ilkin olaraq başlanmasına həvəs göstərmir. Düşünürəm ki, imkanlar əldən verilməli deyil. Çünki indi Cənubi Qafqaz üçün sülhə, təhlükəsizlik və sabitliyə sadiqlik nümayiş etdirməyin vaxtıdır. Post-münaqişə vəziyyətinə gəldikdə, bizdə müəyyən optimistlik var. O faktda əsaslanaraq ki, Ermənistan rəsmi olaraq sülh müqaviləsi ilə bağlı Azərbaycan tərəfindən irəli sürülən 5 əsas prinsipi qəbul etmişdir. Yeri gəlmişkən, 2-ci Qarabağ müharibəsi qurtaran kimi Azərbaycan açıq şəkildə sülh müqaviləsinin bağlanmasını və sərhədlərin delimitasiyasına dair birgə komissiyanın yaradılmasını dəstəkləməyə başlamışdı. Bu, Ermənistan tərəfindən müsbət qarşılanmamışdı. Sonra biz mövqeyimizi, bu yaxşı məlum olan 5 prinsipi dəqiqləşdirdik, hansı ki, bunlar beynəlxalq hüququn əsas prinsipləridir. BMT nizamnaməsi, Helsinki yekun aktı və yaxşı beynəlxalq təcrübə və davranışlara uyğundur. Ümid edirik ki, Ermənistan həmin prinsipləri qəbul etdiyini etdib edən ilkin mövqeyinə sadiq qalacaq və bu, sülh sazişi üçün əsas olacaq. Eyni zamanda biz Ermənistanı sərhədlərin delimitasiyasına başlamağa dəvət etdik. Çünki 30 il ərzində Ermənistanla dövlət sərhədimiz, o cümlədən Azərbaycanın 20% ərazisini təşkil edən digər rayonlar işğal altında olub. Buna görə sərhədlərin delimitasiyası zərurəti aydındır. Avropa İttifaqı Şurasının prezidenti cənab Charles Michelin təşəbbüsü ilə Brüsseldə aprelin 6-sında keçirilmiş görüş zamanı razılaşdırılmışdır ki, aprelin sonuna qədər hər iki tərəf işçi qrup yaradacaq və onlar artıq öz fəaliyyətinə başlayacaqlar. Azərbaycan işçi qrupunu vaxtında yaratmışdı.
Və nümayəndə heyətini ezam etməyə hazır idi. Bu, erməni tərəfi ilə razılaşdırılmışdı. Yeri gəlmişdən sərhədlə bağlı ilk görüşün keçirilməsini təklif edən Ermənistanın Xarici İşlər Nazirliyi olmuşdu. Azərbaycan həmin təklifi qəbul etmişdi və biz nümayəndə heyətini göndərməyə hazır idik. Lakin sonuncu gün, aprelin 29-unda Ermənistan artıq razılaşdırılmış görüşü ləğv etdi. Bu çox məyus edici məsələdir. Daha məyus edici isə, yenə də Ermənistanın ilkin təklifindən irəli gələrək 7-11 may tarixlərində sərhəddə yeni görüşün keçirilməsi təklifimizdən də Ermənistanın imtina etməsi oldu. Beləliklə, indiyədək biz Ermənistandan hər hansı yeni tarixləri gözləyirik ki, işə başlayaq. Çünki bu cür məsuliyyətsiz mövqe əlbəttə ki, narahatlıq doğurur. Azərbaycan hər zaman öhdəliklərə sadiq olur. Aprelin sonuna qədər görüşə hazır olduğumuzla bağlı, Avropa İttifaqı Şurasının prezidentinin iştirakı ilə söz verilmiş isə biz buna sadiq idik. Lakin biz eyni məsuliyyəti Ermənistan tərəfindən də görməliyik. Digər sözlə, bizdə müəyyən nişbinlik olsa belə, Ermənistan hökumətinin belə manevrləri və çox qəribə addımları əslində yaranan müəyyən etimadı pozur. İkinci Qarabağ müharibəsinə gəldikdə bildirmək istərdim ki, Azərbaycan BMT nizamnaməsinin bizə verdiyi hüquqdan, özünü müdafiə hüququndan tam yararlandı. Təxminən 30 il biz danışıqlara sadiq qaldıq. Lakin onlar sıfır nəticə verdi. Uzun müddət ərzində mən şəxsən hər zaman Ermənistana qarşı beynəlxalq ictimaiyyət tərəfindən sanksiyaların tətbiq edilməsinə çağırırdım. Əgər sanksiyalar, özü də ciddi sanksiyalar tədbiq edilsəydi, onda ola bilsin, müharibə heç olmazdı. Lakin əfsuslar olsun ki, Ermənistan çox xüsusi münasibətdən yararlandı və beynəlxalq hüququn kobud pozulmasına, digər ölkələrin ərazisini işğal etdiyinə baxmayaraq, Ermənistana heç bir sanksiya tədbiq edilmədi. Azərbaycan ərazi bütövlüyünü hərbi siyasi yolla özü bərpa etməli oldu. BMT Təhlükəsizlik Şurasının Ermənistanın qoşunlarının dərhal çıxarılmasını tələb edən qətnamələrini özü icra etməli oldu. Nəhayət, döyüş meydanında və danışıqlar masasında Azərbaycanın ərazi bütövlüyü bərpa olunmuşdu. İndi isə biz ərazilərin yenidən qurulması və canlandırılması məsələsi ilə üz-üzəyik. Çünki hər şey dağıdılmışdı və yerlə yeksan edilmişdi. Beynəlxalq ekspertlər azad edilmiş şəhərlərdən biri olan Ağdamı Qafqazın Xirosiması adlandırırlar. Lakin Xirosimada olduğu kimi burada dağıntılar atom bombasına görə olmamışdı. İşğal zamanı barbar və vandallar tərəfindən həyata keçirilmişdi. İndi isə yenidən demək istəyirəm ki, biz sülhə sadiqik və ona mümkün ən tez bir zamanda nail olmaq istəyirik. Bugün biz cənab prezidentlə geniş şəkildə Avropa İttifaqı Azərbaycan əməkdaşlığını müzakirə etdik, hansı ki, çox uğurla inkişaf edir. Həmçinin yeni saziş üzrə danışıqların yekunlaşdırılması perspektivlərini, həmçinin enerji təhlükəsizliyi, nəqliyyat təhlükəsizliyi, ticarət münasibətlərini müzakirə etdik. Avropa İttifaqı bizim əsas ticarət tərəfdaşımızdır. Avropaya təbii qazı artıq ixraca başlamağımız və neft-qaz qiymətlərinin artmaqda olduğu faktını nəzərə alaraq, bu il bizim Avropa İttifaqı ilə ticarət dövriyyəsinin həcmi əlbəttə ki, artmaqdadır. Biz Litvaya Azərbaycan Avropa İttifaqı yaxınlaşmasını dəstəklədiyinə görə minnətdarıq. Avropa İttifaqının 9 üzvü ilə Azərbaycan artıq strateji tərəfdaşlıq haqqında bəyanatlar imzalayıb. Bu üzv dövlətlərin 3-də 1-idir. Bu, onu göstərir ki, Avropa İttifaqı da bizim kimi əməkdaşlıqda maraqlıdır. Bir daha, cənab prezident, bizimlə olduğunuz üçün təşəkkür edirəm. Mən bizim dialoqun davamını və yaxşı nəticələri gözləyirəm. Əminəm ki, belə də olacaq. Bir daha xoş gəlmişsiniz. Good afternoon.
Your Excellency President Aliyev. Salam Zat Aliləri Prezident Aliyev. Öz nümayəndə heyətimlə birgə Azərbaycana səfərə gəlmək çox xoşdur. Bizi öz gözəl ölkənizdə qəbul etdiyinizə görə təşəkkür edirəm. Mən artıq Bakının necə də gözəl və bənzərsiz olduğuna fikir verdim. Və bu səfər zamanı onunla daha da yaxından tanış olacağıma ümid edirəm. Azərbaycan Qafqaz regionunda Litvanın çox önəmli tərəfdaşıdır. İki tərəfli münasibətlərin sizin cənab prezident qeyd etdiyiniz 2007-ci ildə imzalanmış strateji tərəfdaşlıq üzrə birgə bəyanatı ruhuna uyğun şəkildə daha da inkişaf etdirilməsi bizim marağımızdadır. Mən tam inanıram ki, bizim iqtisadi əməkdaşlığımızın genişləndirilməsi üçün böyük potensial var. Bu səbəbdən mən özümlə Azərbaycana bir çox biznes nümayəndələrini gətirmişəm. Biz bazar imkanlarını araşdırmaqda və iki tərəfli ticarət həcmlərini artırmaqda maraqlıyıq. Mən həmçinin Azərbaycan biznes missiyasını bu ilin sonlarında Litvaya səfərə dəvət edirəm. Biz Avropa və onun təhlükəsizlik arxitekturası üçün önəmli dönəmdəyik. Biz indi danışdığımız zaman Ukrayna öz suverenliyini və ərazi bütövlüyünü müdafiə edir. O həmçinin qaydalara əsaslanan beynəlxalq nizamı müdafiə edir. İndi bütün mövcud praktiki vasitələrlə Ukraynanı dəstəkləmək vacibdir. Litva Avropa İttifaqı ilə Azərbaycan arasında daha fəal əməkdaşlığın tərəfdarıdır. Azərbaycan Avropa İttifaqının Şərq tərəfdaşlığı platforması kontekstində çox önəmli ölkədir və strateji enerji tərəfdaşıdır. Biz Avropa İttifaqı və Azərbaycan arasında yeni saziş üzrə irəliləyişi dəstəkləməkdə davam edirik. Ukraynadakı müharibə öz enerji resursları mənbələrini şaxələndirmək üçün Avropaya bir xəbərdarlıq idi. Avropa İttifaqı öz enerji resursları mənbələrinin şaxələndirilməsini və özünün yanacaq məhsullarında Rusiyadan asılılığına son qoymaq istəyir. Avropa İttifaqında enerji ixrac edən alternativ ölkələrlə, o cümlədən təbii qaz sahəsində Azərbaycanla əməkdaşlığın gücləndirilməsinə böyük maraq var. Azərbaycan enerji sektorunda Avropa İttifaqının etibarlı tərəfdaşıdır. Biz ölkələrimiz arasında Avropa və digər beynəlxalq inkişaf fəaliyyətləri vasitəsilə əməkdaşlıq potensialını görürük. Biz öz uğurlarımızla və islahatlar sahəsindəki təcrübəmizlə bölüşməkdə maraqlıyıq. Ən yaxşı misallardan biri Avropa İttifaqının Twinning proqramıdır. Azərbaycan və Litva bu proqramda etibarlı tərəfdaşlardır və mən bilirəm ki, biz artıq bir çox Twinning layihələrini sona çatdırmışıq, bəziləri isə davam etməkdədir. Mən xəbərdaram ki, Azərbaycan öz qarşısına ümumi enerji sahəsində bərpa olunan enerji mənbələrinin həcminin artırılması məqsədini qoyub. Litva bərpa olunan enerji sektorunda, xüsusilə günəş enerjisi sahəsində güclü mövqeyə malikdir. Litva şirkətləri yüksək keyfiyyət və davamlılığa sahib günəş enerjisi modulları təqdim edə bilər. Litva Azərbaycana çox sayda fərqli qida məhsulları təqdim edə bilər. Hansının ki, əsas ixrac bazarı Avropa İttifaqıdır. O bazar, hansı ki, yüksək səviyyəli qida keyfiyyəti tələb edir. Ölkələrimiz arasında nəqliyyat və logistika sahəsində əməkdaşlıq da böyük potensiala malikdir. Litva yaxşı inkişaf etmiş avtomobil yolu, dəmir yolu, intermodel və dəniz limanları infrastrukturu və xidmətlərinə sahibdir. Biz Avropa bazarına sərfəli logistik çıxış imkanını təklif edə bilərik. Biz Avropa, Qafqaz, Asiya nəqliyyat dəhlizinin potensialını araşdırmaqda maraqlıyıq. Təhsil sahəsi üzrə nümayəndə heyəti də Azərbaycana gəlib. Litva universitetləri rektorları ali təhsil sahəsində əməkdaşlığı gücləndirmək istəyirlər. Əsas məqsəd Azərbaycan universitetləri ilə birgə ikili diplom təhsil proqramlarının qurulmasıdır.
Bu kontekstdə demək istəyirəm ki, həyat yoldaşım Diana Azərbaycan Dövlət İqtisad Universitetində auditoriyanın açılış mərasimindədir. Auditoriya Litvalı yazıçı Vincas Krive Mickevičsün adını daşıyır. Vincas Krive görkəmli və müstəsna bir şəxsiyyət idi. 100 il əvvəl 1919-cu ildə o, müstəqil Azərbaycan Respublikasında Litvanın konsulu kimi çalışmışdı. O, Litva sənədləri verməklə minlərlə insanı bolşeviklərin qırmızı terrorundan xilas etmişdi. Cənab Prezident, bizi Bakıda səmimi qarşıladığınıza görə təşəkkür edirəm və sizi Vilnüsə səfərə dəvət edirəm. Təşəkkür edirəm. Bugün Azərbaycan Respublikasının birinci xanımı Mehriban Əliyevanın Litva Respublikasının birinci xanımı Diana Nausėdiena ilə görüşü olub. Prezident İlham Əliyevin və xanımı Mehriban Əliyevanın adından Litva Respublikasının prezidenti Gitanas Nausėda və xanımı Diana Nausėdienin şərəfinə rəsmi ziyafət verilib. Azərbaycan-Litva biznes forumu keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev və Litva Prezidenti Gitanas Nausėda biznes forumda çıxış ediblər. Daha sonra Azərbaycan-Litva sənədlərinin imzalanması mərasimi olub. Dövlət başçıları Heydər Əliyev mərkəzində klassik avtomobillərin sərgisi ilə də tanış olublar. Cənab Prezident, əziz qonaqlar, xanımlar və cənablar, bugün Litva Prezidentinin rəsmi səfəri zamanı biz biznes forumda iştirak etməyə və işgüzar dairələrimizə öz məsləhətlərimizi verməyə bu fürsətdən istifadə edərək çox fəal dialoqa qatılmaq və yaxşı nəticələr əldə etməyə gəldik. Mən bilirəm ki, bugün bir sıra sənədlər imzalanacaq və mən ümid edirəm ki, bu sənədlər iş qurmaq üçün yeni imkanlar yaradacaq. Ölkələrimiz arasındakı güclü siyasi münasibətləri nəzərə alaraq, uzun illərdir ki, biz artıq strateji tərəfdaşlarıq və prezidentin hazırkı səfəri fəal siyasi dialoqun olduğunu bir daha nümayiş etdirir. Düşünürəm ki, iqtisadi, ticarət, investisiya və digər sahələrdə fəal qarşılıqlı əlaqədə olmaq üçün əsl vaxtdır. Əlbəttə ki, biznes forum planlarımız, ölkəmizdəki biznes mühiti, sərmayə də daxil olmaqla imkanlar haqqında bir-birimizi məlumatlandırmaq, həmçinin işgüzar əlaqələr qurmaq üçün yaxşı fürsətdir. Düşünürəm ki, yaxın gələcəkdə bir araya gələcək birgə hökumətlər arası komissiya bizim işgüzar dairələrin səylərini əlaqələndirəcək, eyni zamanda hər iki ölkədə iş qurmaq üçün çoxlu imkanlar yaradacaqdır. Bugün nümayəndə heyətlər arasında müzakirə olunan məsələlər arasında ticarət, investisiya, kənd təsərrüfatı, informasiya texnologiyalarının inkişaf etdirilməsi, nəqliyyat, enerji, təhsillə bağlı məsələlər var. Müzakirə etdiyimiz bütün məsələlərə dair bizdə ümumi anlayış var, hansılara dair praktiki nəticələr əldə etməyə və əməkdaşlığı inkişaf etdirmək üçün başqa nə etməyi görməyə ehtiyacımız var. Düşünürəm ki, Azərbaycanda biznes mühiti investorlar üçün əlverişlidir. Biz 10 milyardlarla birbaşa xarici investisiyadan məmnunuq. Xarici şirkətlərin sərmayə portfoliosunun diversifikasiyası da çox vacibdir. Bizim investisiya proqramlarının ilkin vaxtlarında
Əsasən, neft-qaz sektoruna investisiya qoyulurdusa, İndi biz bərpa oluna bilən enerji sahəsində birbaşa xarici investisiyaları görürük. Bu ilin əvvəlində xarici investorlarla 470 MW gücündə günəş və külək elektrik stansiyaları tikmək üçün iki böyük müqavilə imzalanmışdır ki, bu da əlverişli investisiya mühitinin olmasının göstəricisidir. Ümumilikdə, Azərbaycan iqtisadiyyatının diversifikasiyası bizim əsas prioritetdir. Təbii ki, ənənəvi olaraq enerji sektoru bizim iqtisadiyyatda aparıcı sektor olub və bu davam edəcək. Xüsusilə indi biz bugün Azərbaycan qazını ilk dəfə olaraq 2021-ci ilin yanvarından başlayaraq Avropa İttifaqı da daxil olub. Olmaqla müxtəlif məntəqələrə nəql edən Cənub Qaz Dəhlizinin tikintisini 3500 km uzunluğunda birləşdirilmiş çoxsaylı boru kəməri sistemini yekunlaşdırmışıq. Əlbəttə ki, bizim iqtisadiyyatın ənənəvi sektoru olan neft sektorunun inkişaf etdirilməsi yerli məqsədlər və bir çox ölkələrin enerji təhlükəsizliyi üçün vacib rol oynamaqda davam edir. Bununla belə diversifikasiya bizim hədəfdir. Çünki biz başa düşürük ki, diversifikasiyasız davamlı iqtisadiyyat yaratmaq üçün bizim planlar yerinə yetirilməyəcək. Bu xüsusda biz yaxşı nəticələr görürük. Sizə deyə bilərəm ki, bu ilin 4 ayının nəticələri ümumi olaraq perspektivlidir. Bizim iqtisadiyyat 7,2% artmışdır. Pandemiyadan sonraki dövrü düşünsək, bu çox yaxşı rəqəmdir. Qeyri neft sektoru ilə bağlı daha yaxşı rəqəmlər var, hansı ki, burada artım 11,4%-dir. Bizim çox az xarici borcumuz var. Ümumi daxili məhsulun yalnız 12,5% həcmində və hədəf onu ümumi daxili məhsulun 10% həcminə qədər azaltmaqdır. Bizim ixrac potensialımız artır. Həm beynəlxalq bazarlara qaz ixracının artmasına görə, həm də qeyri enerji sahəsində islahatlara görə. Bu il ixrac 85% artıb, qeyri neft ixracı isə 40%-a yaxın artıb. Mən düşünürəm ki, bu ölkənin dayanıqlı inkişafını göstərir. Çünki enerji potensialı təbii sərvətlərimizə əsaslanır və Azərbaycan xalqının xeyrinə və dost və qonşularımızın xeyrinə xidmət edir. Eyni zamanda qeyri enerji sahəsində artım da iqtisadiyyatımızda islahat etmək üçün bizim hökumətimizin istəyini və bacarığını nümayiş etdirir. Azərbaycandakı müsbət demoqrafik vəziyyəti nəzərə alaraq, biz daim işsizliklə bağlı məsələlərə diqqət verməliyik. Biz işsizlik səviyyəsini 5-6%-ə qədər azaltmağa nail olmuşuq. Lakin bunu aşağı səviyyədə saxlamaq üçün biz hər il yeni iş yerləri açmalıyıq. Çünki Azərbaycanın əhalisinin sayı 30 il qabaq müstəqilliyimiz əldə olunandan bugünə qədər 7 milyondan 10 milyona qədər artmışdır və indi də artmaqdadır. Bu səbəbdən biz daha çox insan üçün iş yerlərinə sahib olmalıyıq. Xüsusilə indi, 4-cü sənaye inqilabının nəticəsində bir çox iş yerlərinin artıq mövcud olmayacağı dövrdə və biz özümüzü yeni iş sahələrinə hazırlamalıyıq. Yeri gəlmişkən, bu məsələ bizim bugünkü müzakirələrin mövzusu olmuşdu. Biz həmçinin təhsil sahəsində əməkdaşlıqdan da danışdıq, xüsusilə ölkələrimizin inkişaf ehtiyaclarına yönələn təhsil barəsində. Of our countries. We
Biz həmçinin nəqliyyat sektorunda əməkdaşlıq məsələlərini də müzakirə etdik. Mən düşünürəm ki, biznes dairələri üçün və bir-birinə o qədər də yaxın yerləşməyən ölkələrimiz arasında əməkdaşlıq üçün bu dayanıqlı nəqliyyat yollarının olması çox önəmlidir. Azərbaycanda biz bunun üzərində uzun illər işləmişik və nəqliyyat şəbəkəsinin şaxələndirilmiş zəncirini yaratmışıq. Mən bunu regionun yeni nəqliyyat xəritəsi adlandırardım. Qafqazlarda, həmçinin Xəzər dənizi boyu və Asiyada. Və coğrafi yerləşmənin üstünlüklərindən faydalanaraq, biz müasir infrastruktur, dəniz limanı, dəmir yolu bağlantıları, bir neçə beynəlxalq hava limanları, avtomobil yolları yaratdıq və biz şərq-qərb və şimal-cənub nəqliyyat dəhlizlərinin üzərində yerləşirik. Həmçinin sizə deyə bilərəm ki, Azərbaycan şimaldan qərbə gedən yükləri də ötürür. Biz infrastruktura yatırımlar etdik. Lakin aydındır ki, qonşu ölkələrlə yaxşı işçi münasibətlər olmadan heç bir ölkə, xüsusilə də Azərbaycan kimi açıq dənizə çıxışı olmayan ölkə tranzit ölkəyə çevrilə bilməz. Açıq dənizə çıxışı olmayan ölkə olmasına baxmayaraq, biz Azərbaycanı önəmli nəqliyyat mərkəzinə çevirdik. Və Azərbaycanın rolu mütləq şəkildə artacaq. Çünki bu yaxınlarda nəqliyyat infrastrukturumuzun necə istifadə edilməsi ilə bağlı qonşularımızdan çox sayda yeni təkliflər almışıq. Və əlbəttə, öncə dediyim kimi, bu Litva və Azərbaycandan olan biznes dairələrinin əməkdaşlığı üçün önəmli olacaq. Kommunikasiyanın ən yaxşı yollarının tapılması çox vacib olacaq. Azərbaycanda ümumi iqtisadi artımdan danışarkən, biz enerji təhlükəsizliyi məsələsinə toxunmalıyıq. Bugün Azərbaycan öz enerji təhlükəsizliyini 100% təmin edir və digər bir çox ölkələr, o cümlədən Avropa İttifaqı üzvləri üçün də enerji təhlükəsizliyini təmin edir. Biz neft, qaz, elektrik enerjisi, neft-kimya məhsulları ixrac edirik və bizim planlarımıza qazın, elektrik enerjisinin və neft-kimya məhsullarının böyük həcmdə ixracını artırmaq daxildir. Neft ixracına gəldikdə, ixracın bugünkü profili bizi və istehlakçıları qane edir. Eyni zamanda bugünkü geosiyasi vəziyyəti nəzərə alsaq, aydın olur ki, Azərbaycanın enerji resurslarına ehtiyac heç vaxt olmadığı qədər böyük olacaq. Və bu il biz artıq Azərbaycanla Avropa İttifaqı arasında enerji dialoquna başlamışıq. O, bir çox sahələri, neft, qaz, elektrik enerjisi, hidrogen və bərpa olunan enerji mənbələrini əhatə edir. Bizim aramızda tam anlaşma var və biz böyük həvəslə çalışırıq. Çünki bu halda hər bir tərəf udur. Azərbaycana etibarlı və uzun müddətli bazarlar, ədalətli nizamlama və qanunvericilik olan bazarlar lazımdır. Bu isə Avropa bazarıdır. Avropa istehlakçılarına isə əlavə enerji resursları mənbələri lazımdır. Bu baxımdan əlbəttə ki, Azərbaycan Avropa İttifaqı tərəfindən töhfə verən tərəf kimi qəbul edilir. Bərpa olunan enerjinin 2030-cu ilə qədər ümumi balansımızda ən azı 30% olması planlarımızı nəzərə alaraq, hesab edirəm ki, həmin planlara dəyişiklik edilə bilər. Fikrimcə, biz hətta enerji balansımızda 30 və ya 40% bərpa olunan enerjini nəzərdə tuta bilərik. Onda əlbəttə ki, Avropa istehlakçıları üçün bərpa olunan enerji mənbələri hesabına istehsal olunmuş enerji daha çox cəlb edici ola bilər. Biz bunun üzərində işləyirik.
Bu nöqteyi nəzərdən biz düzgün yoldayıq. İqtisadi davamlılığa gəldikdə isə Azərbaycan artıq xarici yardımı və ya beynəlxalq kreditləri alan ölkə deyil. Bəli, biz kreditləri götürürük, lakin yalnız yüksək texnoloji layihələrə onları cəlb edirik. Eyni zamanda biz donora çevrilmişik. Biz özümüz kredit ayırırıq. Ehtiyatlarımız isə xarici borcumuzu bir neçə ay ərzində sıfıra endirə bilər. Bu, yaxşı iqtisadi vəziyyətdən xəbər verir və gələcək islahatlarımızı lazımınca planlaşdırmağa imkan yaradır. Avropa İttifaqı ilə aparılan əməkdaşlığımız haqqında bir neçə söz deyim. Avropa İttifaqı bizim əsas ticari tərəfdaşımızdır və bu, belə də davam edəcək. Biz yeni sazişlə bağlı Avropa İttifaqı ilə aparılan danışıqların son mərhələsindəyik. Əlbəttə ki, Avropa İttifaqının üzvləri, xüsusən də Litva ilə əməkdaşlıq bizim üçün strateji əhəmiyyət kəsb edir. Şadam ki, bu əməkdaşlıq çox uğurla inkişaf edir. İki tərəfli ticari və iqtisadi gündəliyimizə gəldikdə, fikrimcə çox yaxşı haldır ki, iqtisadiyyatlarımız bir-biri ilə rəqabət aparmır. İqtisadiyyatlar Avrasiyanın fərqli hissələrində yerləşir və beləliklə biz birgə səylərimiz və layihələrimizlə daha çox məlumat verməklə bir növ iş birliyi qura bilərik. Hesab edirəm ki, bugün keçirilən biznes forumun üstünlüklərindən biri imkanların, biznes mühitin, qaydaların, vergilərin, sərmayə imkanlarının və digər məsələlərin nümayiş etdirilməsindən ibarətdir. Əminəm ki, hər iki ölkənin biznes nümayəndə heyətləri bu fürsəti əldən verməyəcəklər. Bir daha bütün qonaqlarımızı salamlayıram və biznes foruma uğurlar arzulayıram. Sağ olun. Zat aliləri Prezident Əliyev, xanımlar və cənablar, bugün burada sizin qarşınızda çıxış etməkdən şərəf hissi duyuram. Böyük məmnuniyyətlə Prezident İlham Əliyevlə Azərbaycan-Litva Biznes Forumunun açılışında iştirak edirəm. Bugün daha əvvəl hər iki ölkə üçün vacib olan müxtəlif mövzular ətrafında Prezidentlə apardığım səmimi söhbətdən çox razıyam. Azərbaycanın işgüzar və siyasi dairələrini səmimi qəlbdən salamlayıram. Biz çox müstəsna məkanda görüşürük. Ümid edirəm ki, bu təkrar olunmaz və memarlıq baxımından xüsusi mədəniyyət mərkəzi iki dövlətin, Azərbaycan və Litvanın işgüzar dairələrini hamının rifahı naminə bir-birinə daha da yaxın edəcək. Sələfimin, Litva prezidentinin Azərbaycan səfərindən 10 il keçir. Mənim məqsədim iki ölkənin iqtisadi, mədəni, siyasi və sosial əlaqələrini yenidən canlandırmaqdan, onları daha sıx və uzun müddətli etməkdən ibarətdir. Mən ölkələrimiz arasında biznes əlaqələrini daha da möhkəmləndirmək üçün Azərbaycanın işgüzar dairələrini bu ilin ikinci yarısında Litvaya dəvət edirəm. İqtisadi əməkdaşlıq üçün istifadə olunmamış geniş imkanlarımız var. Görürəm ki, Azərbaycanın qlobal iqtisadiyyatda oynadığı rolu daha da artacaq. Və əslində, ölkə artıq çoxsaylı nailiyyətlərə imza atıb. Ukraynadakı müharibə qlobal ticarəti yenidən nizamlayır. Asiya ilə Avropanın kəsişdiyi məkanda yerləşən Azərbaycan, qlobal ticarətdə ən mühüm rollardan birini oynayır və oynayacaq. Yaşıl iqtisadiyyat və innovasiyalarla bağlı məqsədlər sizin gələcək iqtisadi perspektivlərinizi və gücünüzü şərtləndirən əsas meyarlardır. Economy,
Mənim ölkəmin, Litvanın çoxsaylı təklifləri var. Litvada geniş maliyyə və vergi imtiyazlarına malik 7 azad iqtisadi zona var. Rəqəmsal infrastrukturumuz sürətlidir və münasib tariflərə əsaslanır. O, Avropa İttifaqında ən yaxşılar sırasındadır. Lazımı şəkildə inkişaf etmiş şose və dəmir yol xətləri, hava və dəniz nəqliyyatı ölkəmin digər üstünlüklərini təşkil edir. Sizin xüsusi diqqətinizi Litvanın Klaipeda dəniz limanına cəlb etmək istərdim. Həmin zonada dəniz buz bağlamır və o, Baltik dövlətləri arasında ən böyük limandır. Bütün il ərzində Litva strateji baxımdan güclü, şaxələndirilmiş istehsal sektorunun qurulmasına diqqət yetirirdi. İndi isə ölkəmiz innovativ və yüksək texnoloji sektorlar üzərində çalışır. Güclü istehsal sabit enerji mənbələrini tələb edir. Son 10 il ərzində biz artıq böyük elektrik istehsal işlərini icra etmişik. Qaz və maye qaz terminalının tikintisi layihələrini həyata keçirmişik. Həmin terminalın inşası 2014-cü ildə başa çatdırılmışdı. Hazırda enerji sektorumuz günəş və külək enerji parklarından ibarətdir. Biz bu yaxınlarda Baltik dənizində ilk dəfə olaraq külək enerji parkını yaradacağıq. Litvanın ərzaq və kənd təsərrüfatının sahəsinin gücü müxtəlif çeşitli məhsullarda görünür. Nəticədə biz ərzaq məhsullarımızı 150-dən artıq ölkəyə ixrac edirik. Nəhayət, bütün iqtisadi sahələr ixtisaslı əmək qüvvəsi sayəsində bir-biri ilə bağlıdır. Gənclərin 56% ali təhsilə malikdir və bu göstəriciyə görə Litva Avropa İttifaqında lider mövqeyindədir. 2-10 illik əvvəl Avropa İttifaqına qoşulduqdan sonra Litva iqtisadi uğur qazanmışdı. Mənim ölkəmdə adam başına düşən ümumi daxili məhsulun payı ən sürətlə Avropa İttifaqının orta göstəricisinə yaxınlaşıb və bu reytingdə biz yalnız İrlandiyadan sonra gəlirik. Mən Azərbaycanın işgüzar dairələrini Litvanın ekosistemindən Avropa İttifaqı bazarına giriş nöqtə kimi istifadə etməyə çağırıram. Hər iki ölkə üçün biznes əməkdaşlığı xüsusi əhəmiyyət kəsb edir. Litvadan gəlmiş və fərqli sektorları təmsil edən işgüzar kişi və qadınlardan ibarət müxtəlif tərkibli heyətləri bugün görməkdən çox məmnunam. Hörmətli Litva və Azərbaycanın işgüzar dairələri, mən sizin hamınıza maraqlı müzakirələr arzuluyuram və ümid edirəm ki, söhbətlər zamanı ölkələrimiz Litva və Azərbaycan üçün faydalı olacaq nəticələr əldə ediləcək. Çox sağ olun. Sonra sənədlərin imzalama mərasimi oldu. Beynəlxalq yol nəqliyyatı sazişini Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev və Litva Respublikasının Nəqliyyat və Kommunikasiya Nazirinin müavini Julius Skačkauskas imzaladılar. Azərbaycan Respublikasının Ticarət və Sənaye Palatası ilə Litva Respublikasının Ticarət, Sənaye və Sənətkarlıq Palataları Assosiasiyası arasında əməkdaşlıq sazişini Palatanın prezidenti Niyaz Əlizadə və Assosiasiyanın baş direktoru xanım Gedri Rajinskinə imzaladılar. Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyi ilə Litva Respublikasının Ticarət, Sənaye və Sənətkarlıq Palataları Assosiasiyası arasında əməkdaşlıq memorandumunu Kobiyanın İdarə Heyətinin sədri Orxan Məmmədov və Assosiasiyanın baş direktoru xanım Gedri Rajinskiyə imzaladılar. Azərbaycan Respublikasının İxracın və İnvestisiyaların Təşviqi Agentliyi, Aspromo ilə Litva İnnovasiya Agentliyi arasında əməkdaşlıq memorandumunu Aspromo'nun rəhbəri Yusif Abdullayev və agentliyin baş direktoru xanım Agne Vaitkunen imzaladılar.
Azərbaycan Respublikasının İxracın və İnvestisiyaların Təşviqi Agentliyi, Aspromo ilə Litva Respublikası Sənayeçilər Konfederasiyası arasında əməkdaşlıq memorandumunu Aspromo'nun rəhbəri Yusif Abdullayev və Konfederasiyanın vitse-prezidenti Romas Austinskas imzaladılar. Azərbaycan Respublikası Sahibkarlar Təşkilatları Milli Konfederasiyası ilə Litva Respublikası Sənayeçilər Konfederasiyası arasında əməkdaşlıq müqaviləsini Azərbaycan Respublikası Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının Prezidenti Məmməd Musayev və Litva Respublikası Sənayeçilər Konfederasiyasının Vitse-Prezidenti Romas Austinskas imzaladılar. Bu sənədlər həqiqətən də faydalı olmalıdır, çünki biz prezidentlər onların imzalanmasının şahidi olmuşuq. Uğurlar, təşəkkür edirəm. Sonra Azərbaycan Prezidenti İlham Əliyev və Litva Prezidenti Gitanas Nauseda Heydər Əliyev Mərkəzində klasik avtomobillərin sərgisi ilə tanış oldular. Heydər Əliyev Mərkəzinin direktoru Anar Ələkbərov sərgi haqqında məlumat verdi. Klasik avtomobil sərgisində 19-cu əsrin sonlarından başlayaraq müxtəlif ölkələrdə istehsal olunmuş 60-ədək nadir avtomobil nümayiş etdirilir. Ziyarətçilər sərgini izləməklə nəqliyyat vasitələrinin istehsalı tarixi barədə də məlumat əldə edir. Eyni zamanda burada avtomobil sənayesinin ayrı-ayrı inkişaf mərhələləri ilə bağlı maraqlı məlumatlar var. Ümumilikdə Heydər Əliyev Mərkəzində 2015-ci ildən fəaliyyət göstərən klasik avtomobil sərgisində avtomobillərə aid arxiv materiallar əsasında hazırlanan video çarxlar, aksesuar və nəşrlər də nümayiş olunur.